Avropa İttifaqı Şurası Prezidentinin regiona səfəri başlayıb. Ermənistanda baş nazir əvəzi Nikol Paşinyan, Prezident Armen Sarkisyanla görüşən Charles Michel, Azərbaycanda Prezident İlham Əliyevlə iki tərəfli görüş keçirəcək. Politoloq Elçin Mirzəbəylinin fikrincə, Avropa İttifaqı Şurası Prezidentinin bölgəyə səfərində hədəfi son günlər yenidən gərginləşən Ermənistan-Azərbaycan münasibətlərinin sabitləşməsi üçün yeni bir razılıq əldə etməkdir. İki şəraitdə Ermənistanın bütün revanşçı davranışlara baxmayaraq, ölkənin çıxış yolu yalnız regionda kommunikasiyaların açılmasından asılıdır. Bu prosesdə şübhəsiz ki, Avropa İttifaqı da özünün müsbət rolünü oynaya bilər. Biz dünyanın aparıcı gücləri, xüsusilə də Avropa İttifaqı və eyni zamanda bölgədə sülhün, əminəmanlığın təmin olmasını arzu edən mərkəzlər Ermənistanın maraqları çərçivəsindən deyil, məhz bölgənin gələcəyi baxımından çıxış edəcəklər. Bu daha çox gözlənilən bir faktordur. Politoloq Fərid Şəfiyevin fikrincə, 44 günlük müharibəyə faktiki olaraq səssiz qalan bütün qüvvələr sanki indi Ermənistanla Azərbaycan arasında vasitəçi olmaq ya da sözdə humanitar yardım etmək adı ilə yarışa başlayıb. Onun sözlərinə görə Charles Michelin Cənubi Qafqaz ölkələrinə səfəri də bu məqsədi güdür. Son zamanlar Avropa Birliği Cənubi Qafqaza qayıtmaq istəyir, yəni daha fəal xarici siyasət aparmaq niyyətindədir. Çıxın deyim, mən gözləmirəm ki, Avropa Birliği burada hər hansı bir fəal rol oynasın. Səfər zamanı Avropa Şurası ilə Azərbaycan arasında əməkdaşlığın gücləndirilməsinə dair müzakirələr də aparılacaq. Ekspertlərin fikrincə, Azərbaycan-Avropa İttifaqı münasibətləri kifayət qədər müsbət məcrada inkişaf edir və bu səfərdən pozitiv nəticələr əldə oluna bilər. Nilufər Səlim, Samir Göylərli, Space Xəbər.